Aha, deməli. Nərmin, bizə 4-də verib ki, suya görə sürəti 6-dır. Yəni, VK 6-dır. Üzücü axıntı sürətinin V axıntı yazıb ora. V axıntı eyni istiqamətdədir. Eyni istiqamətdədirsə nə edəcəyik? 2-dir. Toplayacaq. Nə edəcəyik? Toplayacaq. Toplayacaq. Ayso. Deyir ki, üzücü K-dan elə, bax bu K-dan elə, bax məsafəni istəyir bizdən S-i. Bu, deyir K-dan elə neçə K-dan, üzücü K-dan elə 50 saniyədə gəlib. T-ni verib 50. Deyir ki, kaç metrədədir? K-dan elə neçə metrəyə gəlib? Bizdən S istəyir. Necə tapacağıq S-i? Aha. Deməli toplayıb vuracağıq. 6 ilə 2-ni Birinci düsturu denən düsturumuz necə idi? Vx vur T. O da bərabərdir. Sürətlər eyni istiqamətdədir deyə biz mötərizə açıb VK plus VA birdən əksinə olsaydı çıxacaqdıq. Ay sağ ol. Bərabərdir. 6 üstə gəl 2 vur 5. O da bərabərdir. 8 vur 5 neçə eləyir? 8 vur 5, 8 vur 5 yox, əstəğfurullah, 50. 50-dir. Zaman bizdə 50 saniyədir. 8 vur 50 eləyir 400 nə? 400 nə? S-in vahidi nədir? Metr. Metr. Ay, sağ ol.